Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. İnsan birinci şərt odur ki, qeybə inansın ki, mənə nəzarət edən var. Doğulandan ölünə qədər Allah nəzarət eləyir, mələklər var, peyğəmbərlər nəzarət eləyir. Quran ayələrində bunlar hamısı. Bunu biləndən sonra və buna doğrudan da iman gətirəndən sonra insan günah eləyər eləməz? Eləməz. Bir, insan namaz qılar qılmaz, o saat namaz qılar da. Ona görə deyir ki, əlləzinə yuminunə bil qeyb və yuqimunəssəlah. O da niyə görə namaz? Məhz namazı deyir. Sonra namaz ki, cani ibadətlərdən birincisidir deyə onu deyir. Canla olunan ibadətlərdən birincisidir. Sonra malla olunan ibadətlərə deyir ki, və mimma razaqnahum yunfiqun. Və özündən nə ki Allahın verdiyi ona ruzular var, ondan infaq eləyər. İnfaq bilirsiniz də nədir? Boş yeri doldurmaq. İnfaq eləmək, boş yeri doldurmaq. Yəni filan kəsin filan şeyə ehtiyacı var. Atın qabağına ət qoyub itin qabağına ot qoymaqdan getmirsən. Mən nə verməydim, mən verdim. Adı düz vermədim. Səhv saldım bunları. İçin qabağına ət qoyarlar, atın qabağına ot qoyarlar. Sən tərsini elədin, nə olsun adında deyirsən ki, elədin, düz eləmədin. İnfaq odur. Hər kəsi, hər kəsin malını müstəhəqqinə çatdırmaq, yerinə vermək. Məsələ budur.